Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. İyul ayının 18-də növbəti video ilə sizlərlə birlikdəyik. Biraz bundan əvvəl videomuz yüklənib. Səhər erkəndən oyandıq. Su xəttində olan problemi aradan qaldırdıq. Sağ olsunlar uşaqlar, Məhəmməd müəllim, Akşin, Ayhan, İsi. Bir saat müddətində qazdı, şlanqı təzələdik. Mən maşınla gəldim yoldan, onlar kəstirmə gəldilər, bir yerdədir. Yüngül var, bir problem var. Yarğan biraz axıb, şlanqı dartıb, çıxadıb çatmırdı. Bir qarış, iki qarış şlanq lazım idi. Onu da bərp eləyib gələcəklər. Ordubad rayonundan TV kəndisi qarşıda. Tanımayanlar üçün deyirəm, izləyicilərimizin əksəriyyəti TV kəndini əzbərə tanıyırlar. İstər Sarı Qayadan video çəksək, istər Sələmə dağından, Pənhalı yalından, Sarı yaldan. Kəndin üçdə biri, bəlkə də daha az hissəsi buradan görsənir. TV çayı boyunca kənd uzanır. Çay qovşanda qoşulur Gilancay çayına. Yaşıllığın qutaran yerində çay da birləşir Gilancay çayına. Sarı Qayanın sol tərəfi ilə TV sahəyə axıb gedir. Dərbənd deyilən bir astanalar var. Qarşı tərəfdə çay uzanır mənbəyin. Nazağay aylağından götürür Şikin dərədən. Bu dağların da arxasında uzaqda. Yəni axırıncı silsilədən başlayır. Təxminən 15-20 km məsafədə axır. Kəndi yeganə şərtdir ki, bu çaydan tək istifadə edir. Digər Gilancay çayından aşağı kəndlərdə Sabir kənd, Başdizə, Azadar kəndlilər istifadə edir. Yuxarı kəndlər Gilancay çayından su götürə bilmir. Sarı qayanın arxasında da o çay. O biri Qara qayadan da bu tərəfdə. Muxtar Respublika ərazisində ən bol sulu çaydır. Bəlkə də ən uzundur. Başlanğızın axırıncı dağların arxasından Göygeldən alır. Orada digər başqa bir Sakar su da var. İki çay birləşib Gilancay çayına əmələ gətirir. Sonra o çaya Nəsirvat çayı birləşir. TV çayı, Parağat çay çayı. İlin bütün fəsillərində suyu var. Bəlkə avqust ayında çox da bol su olmaz. Bu çay üzərində bir su elektrik stansiyası fəaliyyət göstərir. Biləv su elektrik stansiyası digəri tikilmək üzərədir. TV su elektrik stansiyası hələ ki tikinti gedir. TV kəndində ağaçların əksəriyyəti cəviz ağacıdır. Hər həyətdə azından 5-10 ağaç var. 300 dənə həyət olsa vurun 5-ə buna. 3000, 4000 ağaçlar bir-birinə elə sıx əkilib ki, böyüyəndən sonra bir-birinin var verməyinə əngəl olur. Ağaçlar da bəhsə düşüb, uzandıqsa uzanırlar. Son 5 ildə su xəttimizin ən azı 1 kilometr hissəsi yeni borularla təmin olunub. Bu hissədə problem bu yamaçda qalıb 27 bel boyu ölçmüşdüm. Yox, 17 idi. 1 metr 70-dən 28-30 metr eləyirdi bu yamaçda. Hələ ki partlamayıb, ancaq şlanqı zəifdir bilirik. Dəmir turbanla burada yola geçmişik. Yuxarıda 150-200 metr məsafədə daşı çapmışıq. 2007-ci ildə Fərhadlar var idi TV kəndində. Keçəldə bu vaxtlar idi. Bu kolların altında 80 metr məsafədə köhnə şlanqları qazıb atdıq. Çünki çıxartmaq mümkün deyil. Əlvuran kimi ovulur. Bayaq videomuzda da göstərdik. Onları təzələmişik. 300 metr yerimiz qalıb ki, ovulan şlanqlardır. Onları da düzəltsək
Elə bir problem qalmır xəttimizdə. Şiddətli yağış yağanda bu daşlarda su dayanmır. Sel yığışıb bir yeri aşağıdakı Ələmicilin, Qaraməcilin evlərinə ziyan vurur. Azacıq yarım metr, bir metr torpaq var o həyətlərdə. Hamısı belə daşdır. Bəzi yerlərdə daşların üstünə torpaq töküb, ağac əkiblər, abadlaşdırıblar. Diri kəndində o qədər də yararlı torpaqlar yoxdur. Evlərin 70-80% yararsız torpaqlarda, yamaçda, daş üstündə tikilib. Hər tərəfdən sallaşlarla əhatə olunub Sivikəndi. Küçə daş arxada şırşır, hamısı göy daşlardır. Sarı qaya bir fərqlidir. İki qara qayanın arasında sarı qaya. Kəndin sağ tərəfi ilə kəndə paralel olaraq kəndin 70%-in bir tərəfdən qoruyur. Aşağı məhəllə axşam tərəfi tez gölgələnir. Günəş o dağların arxasına keçən kimi gölgə basır. Məhəmməd müəllimgil yubandı. Deyəsən iş soxmuş. Yazdan deyirlər orada. Bir yerdən şılanq partlayıb, heç çıxıb baxmamış. Su çox idi, yağışlar çox yağdı, dərədə də su çox idi. Çox gəlirdi, bizim də çox suya ehtiyacımız yox idi indi. Yaydı. Ağaçların dibinə su buraxmaq lazımdır. Gündə yumaq, paltar, qab-qaşıq, çox su istifadə olunur. Qışda gündə 100 litr, 200 litr su getmir ki, yay fəslində gündə ən azı 1 ton. Üstdən kəstirmə gələcəkdim. Buradan gəldim ki, uşaqlarda tüp qaz var idi, ağır olmasın ev aparanda bir neçə bel özlərində götürüm. Çox arzuladılar ki, hava istinib gedək çaya çeşməyə. Mənə elə gəlir ki, hava biraz sərindir. Su da soyuq olar, uşaq üçün fərqi yoxdur. Mayın əvvəlində gedib çayda, çayın kənarında çimirdik. Olan mələyüküm, o da Həsəndir. Sağ olun, hörmətli izləyicilər, növbəti videolarda görüşərik. Salamat qalın.